Salam mərkəzi dostlar, bu günləri mən sizə Change airdropunu paylaşmaq istəyirəm. Bu airdropda iştirak eləməyin mənası nədir? Odur ki, Change Finance başlayanda artıq airdropları paylaşmağa orada şans var ki, biz də nəsə eləyək. Bu tamamilə pulsuz bir şeydir, siz heç nə itirmirsiniz və sadəcə olaraq buradan qeydiyyat keçirsiniz. Qeydiyyat keçmək üçün videonun altındakı linkə daxil olursunuz və burada sizdə belə bir yazı gələcək. Burada Sign Up Now düyməsini sıxırsınız. Daha sonra bura öz emailinizi daxil edirsiniz. Öz emailinizi daxil etdikdən sonra burada şərtləri qəbul edirsiniz və Sign in Now düyməsini sıxırsınız. Bu düyməni sıxdıqdan sonra sizin gmailinizə məktub gələcək. Həmin məktubu belə deyək də təsdiqləyəcəksiniz. Burada bir dənə yüngül vari balaca qapçanı keçirsiniz. Qapçanı keçək, burada yerləşdirək və qapçanı keçdik. Və burada indi bizə göstərəcək ki, sizin, görürsünüz burada göstərir ki, email gələcək sizin poştunuza. Emaili təsdiqləyib artıq həmin airdropa qoşulmaq olar. İndi emaili təsdiqləyək. Və mən burada öz poçtlarım arasında görürəm ki, log me in düyməsi var. Həmin düymənin üstünə vururam. Həmin düymənin üstünə vurduqdan sonra artıq məni öz kabinetimə atır. Və burada biz necə qazanclar əldə edə bilərik? Daha doğrusu airdroplara necə qoşula bilərik? Bunun üçün burada Aaron düyməsi var. Aaron düyməsinə vururuq. Mavi telefonda da məncə rahatdır. Burada dil dəyişə bilərsiniz təbii ki, türk dilində qoya bilərsiniz əgər sizə lazımdırsa, amma ingilis dili olsa daha yaxşıdır. Burada sadəcə olaraq hansısa bir sosial şəbəkənizi qoşursunuz, istənilən sosial şəbəkəni və sosial şəbəkəni qoşduqdan sonra mən indi belə deyək də Twitteri qoşacağam. Twitteri qoşursunuz və avtorizasiya eləyirsiniz və artıq belə deyək də avtorizasiya olduqdan sonra Twitterdə sizdə burada müəyyən qədər görürsünüz 70 change göstərir məndə belə bir şey göstərəcək. İndi mən burada rus dilinə çevirdim hələ ki videonu. Çətin bir şey yoxdur burada. İndi yenidən Aaron düyməsini vururam və baxırıq görə başqa hansı yollarla burada qazanmaq olar. Burada biz mobil telefonumuzu daxil edə bilərik. 30 change tokeni bizə airdrop eləməlidir bundan. Üstünə vururuq və mobil telefonumuzu bura daxil edirik. Mən indi öz mobil telefonumu bura daxil edirəm və send confirmation code, yəni təsdiq kodunu göndərir. İndi mənim telefonuma rəqəmli kodlar gələcək. İndi görək neçə rəqəmli kodda onu dəqiq bilmirəm. Çünki hələ ki airdropa özüm də yeni qoşulmuşam. Təbii ki airdropun linki videonun altında var. 4 rəqəmli kod gələcək bizim telefon nömrəmizə. İndi qoy gəlsin telefon nömrəmizə və biz onu təsdiqlədikdən sonra davam edək. Xatırladım dostlar, mənim NAR nömrəmdə problem oldu. Amma mənim SIM nömrəmə kod gəldi. Siz də çalışın ki, hələ SIM nömrə ilə bunu təsdiq eləyin. Mən SIM nömrə ilə təsdiq elədim bunu. Connect WeChat, əgər WeChat varınızda qoşa bilərsiniz. Facebook varınızda Facebook qoşa bilərsiniz. Məndə çox heyf ki, yoxdur. Telegram profili qoşmaq olar həmçinin. LinkedIn-i və yaxud Input Fusion Adres. Öz Fusion Adres, əgər sizdə FSN kriptovalutası varsa, Fusion Adres bizi belə deyə də qoşa bilərsiniz. Mən daha öncəki videomda göstərmişdim ki, Fusion Adresi necə düzəltmək olar. İndi Telegram-da qoşmağa cəhd eləyəcəm, görək alınırmı. Burada təbii ki, mənimlə mobil nömrəmi istəyir. Mən mobil nömrəmi daxil edib yenə Telegram profilimi qoşmağa yoxlayıram. Deməli, öz Telegramımla təsdiq edirəm mobil telefonla. Çünki, belə deyək də, xəbərdarlıq mənim telefonuma gəldi. Deməli, mobil telefonumda baxıram, xəbərdarlıq var Change Finance-dan. Təsdiq edirəm və beləliklə Prinyat, yəni qəbul etmək və beləliklə öz Telegramı da qoşdum. Beləliklə, mən artıq airdropa qoşulmuş oldum. Burada artıq 105 Change göstərir. Ümid edirəm ki, airdroplar artıq belə deyək də paylandıqdan sonra mən change-i, həmin bu change tokenlərini əldə edəcəm və təbii ki onları satıb müəyyən bir profit əldə edə bilərəm. Videonun altında var linki, video xoşunuza gəldisə like eləyin mütləq şəkildə. Sayt heç bir şəxsi məlumat istəmir, ona görə də mən bu saytı təhlükəsiz hesab edirəm. Təbii ki Change Finance siz də qoşulub airdrop siyasətinə qoşula bilərsiniz. Bu tamamilə pulsuzdur və sadəcə sizin 10-15 dəqiqə vaxtınızı alacaq və niyə görə də bunu eləməyəsiniz? Çünki bu belə deyək də airdropdur. Kimsə yaza bilər ki, pulsuz heç nə olmur. Xeyr, airdroplarda mümkündür. Ola bilər ki, yaxşı airdrop verə bilər və nəticədə satıb hansısa bir müəyyən profiti əldə eləmək olar. 5, 10, 15 dollar və yaxud hətta 1 dollar belə əldə eləsək, bu artıq yəni 10-15 dəqiqə qazanc deməkdir. Hər kəsə uğurlar arzulayıram. Sual olsa, qrupumuzun linki videonun altında var. Daxil olub sual verə bilərsiniz ki, mən filan yerdə başa düşmədim, nə etmək lazımdır, çalışarıq yardım göstərək. Məndə düzdür, müəyyən bir profillər olmadığına görə, görürsünüz burada WeChat və Facebook olmadığına onları qoşmuram, çünki məndə yoxdur onlar. Amma hansılar ki var onları qoşdum, Fusion adresim də var, amma onu daha sonra qoşacaqam, asan bir şeydir. Hər kəsə uğurlar arzulayıram dostlar, mütləq videonu like eləyin, xoşunuza gəldisə və referans linkdən videonun altından keçə bilərsiniz.